Bilirsiniz ki, son zamanların ən ağır xəstəliklərindən, son gözünün ən ağır xəstəliklərindən biri də bu serroz xəstəliyidir. Hətta deməli, Türkiyənin ümummilli lideri Mustafa Kemal Atatürk özü serroz xəstəliyindən vəfat etmişdir. O zamanlar onun müalicəsi var idi. Bəs indiki dövrdə serrozun müalicəsində durum nədən xəbər verir? Sirroz xəstəliyi, elə ben buradan fırsatdan istifadə edib bu kəlməni də bu termində deyim, düzgün deyilsin. Kütləvi informasiya vasitələrində insanların da çoxu buna serroz deyir, serroz. Bunun adı sirrozdur, sinəndir. Sirroz. Bəli, sirrozdur, elə də deyirik. Serroz biraz başqa anlama gəlib çıxır. Sirrozdur. Sirroz bildiyimiz kimi qaraciyərin fibroz toxuma ilə, sərt toxuma ilə əvəz olunmasıdır. Bu prosesdir. Qaraciyərin özünün o normal, təbii, yumşaq toxuması, parenximası yavaş-yavaş çatqılaşır. Və bir sirroz xəstəliyi əmələ gəlir. Bəli, bu belə. Bunun səbəbləri var. Çoxsa ailədə bunların üzərində çox dayanmayaq. Yer gələrsə danışarıq. Sirrozun müalicəsində dəyişiklik oldu mu son illər? Bəli, son bir neçə 10 illikdə sirrozun müalicəsində dəyişiklik oldu. Əvvəllər, deyelim bir 30-40 il bundan əvvəl sirroz artıq meydana gəldisə müalicə olunmayan və geriyə dönməyən bir proses kimi qəbul olunur. Çünki sirroz varsa da bu düzəlməz. Amma son illərki təcrübələr göstərdi ki, birinci, sirrozu əmələ gətirən səbəb aradan qaldırılarsa, sirroz müəyyən dərəcədə düzələ bilər, bəzən də çox-çox ciddi şəkildə aradan qalxa bilər. Yəni, bu qədər. Bu nə vaxt ola bilər? Deyəlim, sirrozun səbəbi alkoqoldur. Alkoqol sirrozu. Bu dünya təcrübəsi də var. Şəxsi təcrübəmizdə onu göstərir ki, elə ki, insan içkini tərk etdi, həmin o qaraciyər, hətta sirrotik vəziyyətə düşmüş, hətta ağırlaşmış, deyəlim, dekompensasiya deyirik, ağırlaşmış formaları belə zaman içərisində geriyə dönür və qaraciyər yaxşılaşır. Bəzən düşünürdün ki, bu adam 1 il, 2 il yaşamaz, amma bir gün 10 il, 20 il, 30 il belə o qaraciyərlə yaşaya bilirlər. Yəni, səbəb aradan qalxanda sirrozun düzəlmə şansı var. Və yaxud da hepatit B olsun, müalicə olmaqsa belə xəstələr illərlə yaşayırlar. Heç transplantasiyaya ehtiyacı olmur. Son illər hepatit C-nin də sağalması, artıq dərmanların olması, hepatit C-nin qarşısının alınması nə əlaqədar? Hepatit C-yə bağlı olan sirrozlar da bir də görürsən ki, artıq görürük ki, yavaş-yavaş düzələ bilirlər. Hətta bilirsiniz, son illər qaraciyər xəstəliklərinin diagnostikasında bir elastografiya cihazı var. Bundan qaraciyərin bərkimə dərəcəsini ölçürük. Bu da bizə çox kömək eləyir, xüsusən də bu sirrozun get-gedə düzəlməsini yoxlayıb yoxlamamaq üçün. Bu da bizə imkan verir ki, xəstələrə artıq xəstəliyin gedişini izləyə bilək. Bu bir, əgər olur təbabətdə heç vaxt bir şey, hər şeyi sağaltmaz, vaxt hər şeyi aradan qaldırmaz. Elə ki, səbəbin aradan qaldırırsan və başqa bir misalda deyim, çox yayğın olan son illər ortaya çıxan bir səbəb, bu piylənməyə bağlı. Artıq piylənməyə bağlı qaraciyər sirrozu ən çox rast gələn formadır. Bugünkü gündə təxminən 35-40%-ni təşkil edir sirrozların. Bu çox böyük göstəricidir. Son illər hepatit B-yə və C-yə bağlı qaraciyər sirrozları azalır. Alkoqola bağlı sirroz yerində sayır, necə var elədir. Amma yağlanmaya, piylənməyə bağlı qaraciyər sirrozu dünyada da bizdə də artmaqdadır. Bunlarda əgər piylənmə aradan qaldırırlarsa, sirroz da düzələ bilir. Bizim şəxsi təcrübəmizdə də var. Xəstə kök, piyli bir xəstə gəlir, bariatrik əməliyyat olunur. Əməliyyat vaxtı baxır, görürsən, qaraciyəri sirroz. Buna bariatrik əməliyyat olunur. Arıqlayır, aradan bir 5 ildən, 6 ildən sonra bir başqa bir səbəbə görə qaraciyərini yoxlayır. Baxırsan, əməliyyat vaxtı, vaxt elastografiya vaxtı baxır, görürsən ki, artıq sirroz demək olaraq geriyə inkişaf edir. Son illər bir kök hüceyrələr var, artıq kök hüceyrələr. Bəli, oradan bir aydınlıq gəlməlidir. Ondan çox danışılır. Bəli, kök hüceyrələrində faydasını görürük, görməyə başlamışıq. Bir də, təbii ki, bütün bunlar əlimizdə olan səbəb aradan qaldırırsan, kök hüceyrədə istifadə edirsən, qaraciyər düzəlmirsə və ağırlaşma baş verirsə, bunda ən radikal son çarə kimi
qaraciyərin dəyişdirilməsinə gedirsə. Sirrozun 5 addımlığında dediyimiz əlamətlər nədən ibarətdir? Sirrozun ki bu bizə siqnal versin. Birincisi ən çox birinci yorğunluq. Qaraciyərin kronik hepatitlərdə və sirrozda və sirrozun başlanıcında ən çox rast gəldiyimiz əlamət, ilkin əlamət yorğunluqdur. Bu nə deməkdir? İnsan hər zaman gördüyü işi əvvəllər rahat görürdü, çox ciddi yorulmurdu və yaxud da yorulurdu, normal qayda gəlir, 5-10 dəqiqə dincəlirdi, özünə gəlirdi. Amma insan görəndə ki, artıq hər gün eyni işi görür, normal qayda, amma get-gedə bunun yorğunluğu artır. Belə bir halda mütləq qaraciyəri yoxlamaq lazımdır. Yorğunluq sadəcə qaraciyər əlamətidir mi? Xeyr. Başqa xəstəliklərin əlaməti ola bilər. Stresin əlamətləri ola bilər. Uzun müddət dincəlməməyin əlaməti ola bilər. İnsan var ki, qaraciyərdə sağlamdır, heç başqa orqanlarda heç bir problemi yoxdur, amma uzun illərdir çalışır. Bir dəfə də olsun doğru dürüst məzuniyyətə getməyib. Artıq orqanizm yorulub. Bütövlükdə orqanizm. Buna belə halların bunu hamısını qaraciyərin üzərinə yıxmaq olmaz. Yoxlanmalıdır. Belə bir şikayətləri varsa yoxlan. İkincisi yuxu pozulması. İnsanlardan yuxu pozulması tez-tez rast gəlir. Və yaxud da pis yuxu görmələri. Bunlar da rast gəlir. Yuxu görmələri. Bəli. Ya yuxu pozulur. Ya gecə az yatır, gündüz çox yatır. Və yaxud da tam tərsinə çox ciddi yuxuluğa meyilliyi var. Dur müəllim, aparıcı deməli orqan kösülməsinə məşğul olan bir mütəxəssis kimi soruşum sizdən. Heç öz gəlininə orqan bağışlayan, böyrəyini bağışlayan qaynana gördünüz? Gördüm. Gördünüz? Gördüm. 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 Özə bir yox, bir neçə dəfə. Azərbaycanda da, Türkiyədə də görmüşəm. Türkiyədə də. Bəli.